Dostlar, xoş gördük. Hər birinizi ürəkdən salamlayıram. Gününüz xoş keçsin. Dünənləri Zümrüd Bədəlovun verilişində idim ATV telekanalında. Və orada belə bir söz istifadə elədim. Bilərəkdən təbii ki. 6-7 saat dayanmadan ifa etdiyimiz zaman 470-ə yaxın mahnı oxuyuruq. O təbii ki, real bir rəqəm deyil. Sadəcə mən onu bilərəkdən söylədim ki, o boyda danışıqlarımızın içində bəzi xəbər saytları məhz o cümləni öz səhifələrini reklam etmək üçün və məni də qınaq obyektinə çevirmək üçün. Yəni bunu göstərmək istədim ki, nə qədər də doğrunu, düzü danışsaq faydası yoxdur. Kimi nə sərf eləyir, onunla paylaşır.